Ben siget verdim ha. Brat bir tane yandıran verdim ha. Buyur kardeş. Sağ ol kardeşim ben. Merhaba, maşını düzelttirdim sen ha. Yandıranı vermek istemişsin. Ayda üzürü sağ. Verdi şal abi. Otomatik cibe koyarım. Gel. Ama bu da ölmeyen şey. Gel de brat. Bu değil de kardeşim, bu değil. Bak brat, hansıdır? Allah bu ne? Yoktu mənki burada. Mənim yandıramı qaytar. Kardeşim, mən nəyim sən yandıra avansızdım, mən qoymuşam. Gələdim. Sən verdim də gözüm qabanda. Gəlmədən. Allah brat, Allah bu nədir? Sən marketi yarmısan. Bu nədir? Mənim yandıramı qaytar. Allah sənə nə dəxsi var? Yandıran istəmirsən. Allah buradan buradan birini götür get də. Allah göz görə görə mənim yandıramı sağ olursan. Allah kim yandıramı? Burada birini götür. Allah bunları fırlatmışsan sən.